Realdasınız. Hatırladım ki İsmaillı rayonunun Buynuz kendi halkın şairi Musa Yaqubla vidalaşır ve artık vida mərasimi başa çatdı ve halk şairimiz sonuncu mənzilə yola salınmaqdadır. Halk şairi dünənlərim 83 yaşında vəfat edib. Hatırladım ki, o uzun müddət idi ki Parkinson xəstəliyindən əziyyət çəkirdi və cəmi 2 gündən sonra 84 yaşı tamam olacaqdı halk şairinin. İndi biz onun dostları, həmkarları ilə xatirəsini bölüşəcəyik. Xoş gördük Sabir müəllim. Təşəkkür edirəm. Biz indi mənim köhnə dostum, elə Musa kimi köhnə dostum və millət vəkili Tahir Kərimli ilə Musa müəllimin evinin qabağında onun həyətində dayanmışıq, onu çox sevdiyi bir bağda dayanmışıq. Musa sağlığında öz sözü ilə bu kəndə çox qonaqları cəlb edib. Dünyanın müxtəlif yerlərindən gələn insanlar bu həyətdə, bu arxın qırağında, o taydakı, o dağdağan ağacının altında Musa ilə oturublar, ədəbiyyat haqqında, dünya haqqında çox söhbət edirlər. Yəni, Musanın dostları çox idi. Amma onun böyüklüyü ondadır ki, ölümündən sonra da onun həyətinə, evinə o qədər qonaq gəlib ki, kəndə sığışmır bu qonaqlar. Azərbaycanın müxtəlif yerlərindən ədəbiyyat adamları, qələm dostları, millət vəkilləri, rəsmi və qeyri-rəsmi adamlar hər halda dostları, Musanı sevən insanlar, Musa şeirinin poeziyasına aşığı olan insanlar. Və bu, yəni 2 gündən sonra onun ad gününə gələcəkdik, amma bugün gəldik onu son mənzilə yola salmaq. Əslində o son mənzil deyilən, mənim düşüncəmə görə Musa Yaqub üçün bir əbədiyyət yoludur, ölümsüzlüyü yoludur. Musanın sözü ona əbədi yaşamaq haqqı qazandırıb. O çox istəyirdi ki, dəfələrlə söhbət olmuşdu, çox istəyirdi ki, kənddə onun şöhrətləndirdiyi Buynuz kəndində dəfin olunsun, həyat yoldaşı Zöhrə xanımın yanında dəfin olunsun, o arası nəzərə alındı və mən elə gəlir ki, bugündən sonra Musanın yatdığı torpaq həm də bir ziyarətçi olacaq, həm də bütün poeziya həvəskarlarını daimi olaraq bu ocağa çəkəcək. Mənim əziz dostum idi, mən indi ona əlvida deyirəm, amma hesab eləyirəm ki, bu dünyada sözümüz durduqca Musa Yaqub həmişə hər kəsin dostu olaraq qalacaq. Təşəkkür edirəm, böyük şairimizin sözünə mən də qatılıram. Doğrudan da bir növ Buynuz bizim şeiriyyatımızın son dövrlər kiçik məhkəsinə çevrilmişdi. Sabir müəllim başda olmaqla böyük şairlərimiz, yazılarımız, insanlar daim Musa müəllimin gəlirdilər, ziyarət edirlər sağlığında. İndi də doğrudan çoxlu insanlar toplanıb. Həqiqətən biz əvvəllər deyək ki, Lev Tolstoyun, Şolokovun öz kəndində yaşayaraq, yaradaraq dünyada məşhur olmaqlarını görmüşük. Musa müəllim də daim bu təbiətə bağlı oldu, sadiq oldu. Bu Buynuz kəndində bu təbiətin gözəlliyindən pay aldı və o gözəlliyi xalqa çatdırdı. İnsanların ürəyinə o fərəhə çatdırdı. Çoxlu xatirələrimiz var, olduqca xatirələrimiz var. Musa müəllimin bəlkə də cəmatımız bilməyən başqa bir şeyində deyim ki, o xalq hərəkatında çox böyük xidmətlər göstərdi. Biz birlikdə bax, bu İsmail rayonunda, Bakıda çox mitinglər aparmışıq, birlikdə çıxış eləmişik. O, Azərbaycan müstəqilliyi üçün, Qarabağ yanğısı üçün yanırdı. Musa müəllim çox böyük bir insan idi. O, dağdağın, deməli, şeiri yazırdı, amma deyək ki, çox böyük başqa bir mətiyyələr eləməzdi. Yəni, Allah rəhmət eləsin, qəni-qəni, bu böyük bir insana doğrudan da onun xatirəsi həmişə bizim üçün elə dir olaraq qalacaqdır. Çox sağ olun. Xatırladım ki, artıq vida mərasimi başa çatdı və Musa Yaqub son mənzilə yola salındı. Bir neçə dəqiqədən sonra dəfn olunacaqdır. Bu saata sizə çatıracağımız bunlardır. Növbəti canlı yayımızı diqqətdən qaçırmayın.